baxın birinci növbədə. Bu çekin, yəni qiymətli kağız kimi heç bir əsası yoxdur, heç bir möhürü, heç bir ödəniş haqqında, belə deyək, bir qiyməti, baxın, hətta məbləğ yerində də 0 AZN yazır. Şikayətçi bildirir ki, o 28 may metrosunun qarşısında olan parking yerindən istifadə etmək üçün maşınını orada saxlayıb. Elə bu zaman hansı şirkətə məxsus olduğu bilinməyən şəxslər ondan hər bir saat saxlama üçün 1 manat pul tələb ediblər. Deməli, bugünkü problem nə ilə bağlı idi? Mən bu gün səhər saatlarında gəlmişəm. Bu 28 may metrosunun çıxışında Cəfər Cabbarlı heykəlinin arxasında bir parking yeri var və avtomobili bura park elədim. Deməli, iki nəfər yaxınlaşdı, hansı yaxasında çek aparatı, sinəsində bejiklərlə, məlumat lövhəsi ilə yaxınlaşdı sinəsindəki, salam, bəs parkingin pulunu verməlisiniz. Dedim, tamam, yaxşı, nə qədərdir, ümumiyyətlə, dedi ki, bir saatı 1 manatdan siz parkingin pulunu ödəməlisiniz və mən sənəd istəyəndə onlardan, onlar çıxartdı, mənə belə bir çek uzatdılar, belə bir çek, buyurun. Çeki çəkə bilərsiniz. Belə bir çek uzatdılar. Bu çekin hansı ki, heç bir qanuni əsası olmadan adi bir kağız parçasıdır. Mən bu haqda maraqlananda, mən deməli, nəqliyyat agentliyində Mayıs Ağayevə müraciət elədim. Mayıs Ağayevin dediyi bizə o oldu ki, bu şəhərin küçələrində həmin bu ASA Parking adı ilə fəaliyyət göstərən hər hamısı bütün şəhərin küçələrini parking eləyiblər də. Saxlamaq olar, olmaz, fərq eləmir. Ara küçələri, mağazaların qabağı olsun, metroların qabağı olsun, hamısında bu şirkətin əməkdaşları sinəsində həmin o beycikli falan belə deyək ki, işğal edib. Və bunun bir saatı təsəvvür edin ki, bir saatı 1 manatdan hesablanan parking xidmətləri var. Və bir saatdan saatı 1 manatdan hesablanan parking xidmətini biz günlük pula vuranda nə qədər pul edib, Bakı şəhəri üzrəli nə qədər pul etdiyini təsəvvür edin və bunlar hamısı dövlətin büdcəsinə getmir. Yəni, gördüyünüz kimi, bax bu çek budur. İndi mən soruşmaq istəyirəm ki, bu hansı qanuni əsaslarla və üstlərində də VÖN nömrəsi var. Yəni, bunu Mayıs bəy dedi ki, biz polisə müraciət eləmişik, hüquq mühafizə orqanlara müraciət eləmişik ki, araşdırsınlar, baxsınlar ki, kimlərdir, nəçilərdir. Kimlər lazım deyil, çəkə bilərsiniz. Bax, bu ərazidən tutmuş, bütün ərazilərdə elə postpatrol da yanımızdan keçir. Əgər araşdırılmaya verilibsə, niyə yoxdur heç kim, niyə araşdırılmıyor məsəl üçün? Yəni, bu bir əməli başlı belə deyək də, şəhərin küçələrində bir mafiya oyunu gedir. Yəni, 100 minlərdən söhbət gedir. Yəni, təsəvvür edirsiniz, 100 minlərdən söhbət gedir. Və bu, dövlətin cibindən, büdcəsindən çıxardılan pullardır. Mən bilsəydim ki, burada hər hansı bir aparat var və yaxud da ki, nəqliyyat agentliyinin işçisi var, onu ödəyib parkingimi rahat eləyəcəm. Bu, ayrı məsələ. Amma yoxsa bu cür gəlib, hər tində bir nəfər mən falan yerin işçisiyəm deyə və heç bir qanun əsası olmadan pul istəyirsə, bu artıq tamam başqa bir şey. Nəyə görə qanunsuzdur o çek? Ya, baxın, çeka baxın birinci növbədə. Bu çekin, yəni qiymətli kağız kimi heç bir əsası yoxdur, heç bir möhürü, heç bir ödəniş haqqında, belə deyək, bir qiyməti, baxın, hətta məbləğ yerində də 0 AZN yazır, ƏDV 18%-dən hesablayır, 0 AZN də buna yazır. VÖN-ü var və VÖN yerləşdiyi yerdə Yasamalı rayonunda dedilər ki, yerləşir. Gedin oradan araşdırın, biz bilmirik, bizi bura işçi kimi qoyublar. Yəni, bu çekin kağız parçasıdır. Bu çekin heç bir dəyəri və qiyməti yoxdur. Bu VÖN yazılmağı da o demək deyil ki, vergi ödəyirlər bu VÖN-ün yazılması. Bu və şirkətin və fərdi şəxsin də sahibkarın da ola bilər. Yəni, bunun vergi ödəməyə heç bir aidiyyatı yoxdur. Məsələ ilə əlaqədar Kanal 13 olaraq Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev ilə əlaqə saxladıq və Mayıs Ağayev bizə bildirdi ki, artıq bu halların tez-tez rast gəlinməsinə görə müvafiq orqanlara müraciət olunub. Bununla bağlı axı biz dəfələrlə bunu elan etmişik ki, orada yığılan, net tək orada yox, hazırda küçələrdəki parklanma yerləri bilirsiniz ki, agentlik tərəfindən idarə olunmur. Və dəfə, ümumiyyətlə, küçə parklanmasına görə qiymətlər də müəyyənləşdirilir. Ona görə də qiymətlər, ən azından qiymətlər belə müəyyənləşməli halda vətəndaşlardan alınan vəsait təbii ki, qanunsuzdur. Bəs bununla bağlı hər hansısa bir tədbir görülürmü dövlət səviyyəsində, yoxsa? Ya, Bakı Nəqliyyat Agentliyi bizim bununla bağlı bir açıqlamamız olur. Və onunla bağlı da biz müvafiq qurumlara, yəni ki, bizim bir fiziki məsələləri araşdırmaq kimi səlahiyyətimiz yoxdur. Amma araşdırma səlahiyyəti olan qurumlara müraciət olunur ki, yəni bu məsələni bir araşdırsınlar, o özür fəaliyyətlə bağlı bir araşdırma aparsınlar.